Şəmkir rayonunun Qaracəmirli kəndində qarajda yanğın baş verib. Yanğın nəticəsində 1954-cü il təvəllüdlü Quliyev tacir tapdıq oğluna məxsus ümumi sahəsi 182 kvadrat metr olan evin ona bitişik 27 kvadrat metr qarajında 10 kvadrat metr sahədə məişət tullantıları yanıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti Şəmkir rayon yanğından mühafizə hissəsinin qüvvələri cəlb edilib. Qarajın digər sahələri və ev yanğından mühafizə olunub. Yanğın söndürülüb, faktla bağlı araşdırma aparılır.